Məşhurumuz 5-ci elementdir. Od, su, hava və torpaq məhz onun axtarışındadır. Ümumiyyətlə, biz mütaliəni sevən və çox oxuyan aparıcılarıq. Məsəl üçün, mən sevimli aparıcımın müsahibəsini oxuyurum. Müasir və torpaq kimi səbirli Rüfət Ağayev. Mən isə Rüfət, sevimli müğənnimin müsahibəsini oxuyuram. Tələbkar və od kimi istiqanlı Kamilə Babayeva. Mən isə sadəcə öz dostumun müsahibəsini oxuyuram. Diqqətli və su qədər saf Ranar Musayev. Oxuyun, oxuyun. Mən isə yalnız öz müsahibəmi oxuyuram. Ciddi və hava kimi dəyişkən Hüsniyə Məhərrəmova. Nə qəşən şəkillərdir? Mənim şəklim var. Kimdir? Mənəm o. Ay, görmə qəşən çıxmışam bu şəkildə. Ay, ikimiz. Sonra dördümüz yoxdur şəkillər. Harada var? Mən de. Hə? Ya, görmədim axı. Hazırsınız? Onda getdi. Beşinci element axtarışında başlayırıq. Hə, nə oldu? Danışın. Kim başlayır? Nə oldu, Rüfət, yenə başlayır? Deyəsən, yenə kimsə tekstləri yadından çıxardı, hə? Redaktor işdən çıxaranda belə olacaq da. Yenə pis yaxşı hər həftə başlayırdıq da. Ay, nə bilim, uğur sirri, uğur formulu, maraqlı söhbətlər. Öfür gedir, sakit. Anlayın, bir yoxdur. Bir şey fikirləşərik. Qoy başlasın ən cəsarətli aparıcım. Heç nə olmaz. Salam! Hə, heç kəs tekstini bilmir. Bir nəfər başlasın da danışmağa. Tekst yoxdur, şey yemək. Aeroflotun! Baş sponsorluğu ilə 5-ci element verilişi bu həftədə sizin qarşınızdadır. Salam. Və bu dəfə ilk dəfə olaraq 5-ci element məhz tərcüməçi ilə davam edəcək. Amma düşünməyin ki, biz qonağımızın sirlərini elə bu anda çözməyə bacarmayacaq. Bacaracaq. Amma baxmayaraq ki, qonaq tərcüməçi ilə gələcək. Biz tərcüməçinin rayderini yox, məhz qonağın rayderi ilə maraqlandıq. Və baxın, nəticədə nə sifariş etdi. Yenə rider, yenə bərbəzək. Amma veriliş bağlansa, bunlardan yaxşı ofisiant olar. Restoranda yox, çayxanada. Görünsünə danışacağım. Deməli, o gün Rüfətə küçədə bir nəfər yaxınlaşıb ki, qardaş, bu sizin verilişdə qadr arxası səs sahibi var, ha? O niyə göstərmirsiniz? Sən Allah, nədirsə yaxşıdır. Deyib ki, belə məsləhətdir. Yaxşı gələ o yaxınlaşan adam mən özüm idim. Başqası olsaydı, biabır olmuşdu. Yaxşı, amma sənə acıva, Rüfət. Verilişin axırında özümü göstərəcəyim. Beləliklə, qaydırıq verilişimizə, gördüyünüz kimi İngrid'in riderinə daxildir. Qaynar su, limon, bal, banan. Hə, bir də yadımdan çıxmışdı. Azərbaycan dilən, İtalyan dilinə tərcümə edən tərcüməçi. Heç nə, keçək qonağın gəlməyinə. Bu da qonaq. Oh, Ingrid, benvenuta. L'italiano mi amo molto. Oh, deyəsən, mənə eşitmir. Eşidirsiniz? Bax, bu mahnı var, ha. Bilirəm, mənlə oxuyan çıxmaz. Bu ələmin o mahnıdır ki, Ingrid vaxtında möhürünü vurmuşdu.
Aa, qonağımıza nə olub? Deyəsən təzyiqi var. Yoxsa limonlu su nəyinə lazım idi ki? Amma gəlin düzünü danışaq. Hit paradları vaxtı ikən partlanan Ingrid'in mahnıları mənim telefonumdan səslənirdi. Mamma mia, na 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 na. Nəysə, xanımlar və cənablar, qarşılayın! Dünya miqyaslı ulduz, L'Italiano müğənnisi Ingrid! Mamma mia! Salam, nə var, nə yox? Allah! Xoş gəlmiş. Buonvenuta. Grazie. Dayan, imkan. Salamı göndəririm Ingrid'dən. Ingrid, benvenuta. Siamo contente a vederla. Bravissima. Mənə nə gəlib, ay uşaqlar? Te amo. Everybody, you speak... Buongiorno, Ingrid. Buongiorno. Yox, sevirəm səni də. Come va? Super. La parlo un po' l'italiano. We don't need translator, really. Yeah. You're perfect. So we make interview in Italian, please. Solo italiano stasera, okay? Ingrid, hansı dildə danışacağıq? Azərbaycan dilində, İtalyan dilində, Fransız dilində, yoxsa İngiliz dilində? Polyak və Rus dilində də danışa bilirəm. Dünyanın istənilən yerində pasportsuz belə sağ qala bilərəm. Wow. Demək olar ki, artıq Azərbaycanda yaşayırsa, sizin qədər ikinci Azərbaycanın bu qədər gələn insanı müğənnini tanımırıq. Sizi görəndə artıq bilirik, aa, öz adamımızdır. Bu ay Azərbaycanda daha çox, haradasa 2 həftə qaldım. Bu dəfə ölkənizə Azərbaycan dilində bir neçə layihələr həyata keçirmək üçün gəlmişəm. Artıq bugün axşam geri qayıtmalıyam. Buna baxmayaraq, buradayım və özümü evimdəki kimi hiss edirəm. Amma siz dünən uçmalıydınız və məhz 5-ci elementin dəvətinə görə öz təyyarəyə biletinizi dəyişdiniz və qaldınız bizim talk show-a gəlmək üçün, bizim dəvəti qəbul etdiniz. Və mənə maraqlıdır ki, bizim dəvəti qəbul edəndə bizim verişə qonaq gələndə nə düşünürdünüz? Nə gözləyirsiniz bizdən? Ranar, biz sizinlə artıq bir ildir ki, mənim proqramınızda iştirakim haqqında fikirləşirik. Sizinlə rəsmi mərasimlərdə və Avropa oyunlarında görüşəndə bu layihə haqqında götür-qoy elədik. Və bu dəfə siz məni dəvət edəndə mən uçuş vaxtımı dəyişdim. Çünki fikirləşdim ki, Azərbaycanın ən maraqlı və ən ironik proqramı olan bu verilişdə mütləq iştirak etməliyəm. Ümumiyyətlə, sizin tədbirləriniz, bu verilişiniz, hətta Azərbaycan toyları çox maraqlı və fərqli olur. Sağ ol. Siz sağ olun. Mən sizə bir dənə də şey deyim ki, Ingrid hər dəfə bizim verilişi deyəsən izləyir. Çünki mənim səhifəmə layıqlar gəlir. Layıq-layıqın dalınca. Nə yaxşı. Və mənə maraqlıdır. İtaliya toyları və Azərbaycan toyları. Mən bilirəm ki, Ingrid çoxlu sayda Azərbaycan toylarında iştirak edir və nəyi bəyənir, nəyi isə bəyənmir. Və yenə də İtaliya toyları ilə müqayisən edərdik. Yo, in Azərbaycan o assistito, sono stata presente solo a matrimoni molto sfarzosi, grandissimi. Mən əsasən Azərbaycanda daha təmtəraq Ağlı toylarda iştirak edirəm. İtaliyada isə belə şıq toylar çox nadir hallarda olur. İndi isə İtaliyada böhran baş verir. Dünyadakı böhrana görə İtaliyada möhtəşəm toylar görmək çətindir. Sizin toylarda isə mən insanların öz sevgilərinə, həyat yoldaşlarına olan böyük sevgi və möhkəm bağlılığına şahid oluram və çox istərdim ki, belə bir sevgi, hərarət İtaliyada da olsun. Maraqlısı budur ki, siz evliliyin daha uzun sürməsini istədiyiniz kimi toyların da uzun sürməsini istəyirsiniz. Lakin İtaliyada belə deyil, hətta toy günü bu qurulan yeni münasibətin ömürlük olmadığını düşünürlər. Görürsünüz ki, mən evli deyiləm. In Italia, secondo me, durante la festa si pensa già un po' al divorzio e ai contratti prematrimoniali. Və biz bilirik ki, bir intervyüzdə görmüşdüm ki, sizin 11 pişiyiniz var idi, təxminən 4 il bundan qabaq. İndi bir dəyişiklik var rəqəmdə, artım və yaxud da ki, azalma. Hətta mən bir əlavə eləyim ki, Ingrid çox oxşuyur bizim digər həmkarımız Kamiləyə. Çünki onun da hər dəfə, hər yerdə xüsusi yemləri olur pişiklər üçün. Xüsusi içkiləri olur pişiklər üçün və o veterinarlıq edir. Mal doktoru. Tam doğrudur. Bir neçə heyvanı sağaltmışam. Heyvanımız olsa gətirin sağaldım. Ne o un po' di più, perché in casa ho 10 gatti, poi ho diverse associazioni animaliste, per cui ho... Bəli, indi də mənim pişiklərim var. Onu da deyim ki, evdən kənarda da mənim 15 pişiyim var. Bacımın isə düz 56 pişiyi var. Heyvan sevər olduğuma görə səhvələyəm.
səfər etdiyim yerlərdə də heyvanlara dəstək oluram. Onlara kömək etməyə çalışıram. Mi occupo anche di questo, tra un viaggio e l'altro. Sono molto animalista, per cui cerco di battermi anche per questa. 56 pişiyi olan bacım evlənəndə bəlli oldu ki, həyat yoldaşının pişiklərə allergiyası var. Buna görə də onlar qısa vaxt ərzində boşanmalı oldular. Quindi lui le ha chiesto: "Guarda, o me o i gatti, scegli. Divorzio." Tamamilə Ingrid narazıyam burada və düşünürəm ki, Ingrid'in pərəstişkarları da bu dəqiqə bizə qoşulacaqlar və buradan bir mesaj göndərək bütün insanlara, çünki havalar istiləşir. Heyvanlara həqiqətən də sevgi hədsiz dərəcədə vacibdir. Yemək verə bilmirsinizsə, ən azından bir qap su evinizin kənarına, həyətə qoyun ki, heyvanlar yazıqdırlar, zavallıdırlar. Onların bizə ehtiyacı var. Gəlib oradan su içsinlər. Düşünürəm ki, Ingrid mənlə razı olar. Onun da fanları bizə qoşulsunlar. Viva, viva i doggy bag. Çakka. Diyan, gəlirəm yanına. İndi ailəm uçacaq. Qapatırdı. Mən fikir verdim ki, o bizim şəhər sakinlərindən bir o qədər də yox, amma pişiklərin buğlarından, gözlərindəki ifadələrdən, yeməyi verdikləri zaman Ingrid'in onlara, onların məmnunluq hisslərindən nə qədər xoşallıqla danışmağı mənə çox xoş təsir elədi. Nə yalan söyləyim sizə, çünki mən də heyvanları çox sevirəm. Bir şey mənə maraqlıdır. Çox gözəlsən, incəsən, fitsən, işıq saçırsan, bu günləri təyyarəyə uçmağa baxmayaraq hədsiz dərəcədə mehribansın, halın çox rahatdır bizi ilə də ünsiyyətdə. Bəs niyə ailə həyatı qurmursan? Che domanda, mamma mia. Aiuto, sono sempre in difficoltà a rispondere a questa domanda. Bu çox çətin sual oldu. Bu suala cavab vermədə çətinlik çəkirəm. Mən bir kişidə ehtiyacım olan bir neçə əsas xüsusiyyət axtarıram. Onların hamısını bir adamda hələ ki tapa bilməmişəm. Həmin keyfiyyətlər isə bunlardır. Sədaqət, hörmət, incəlik və bir az da yumor isə. It's me, Ingrid. You find me. Let's go. Sən sevirsən. You will fly to Italy with me. Okay. Okay. Mən belə bir qadınla ailə həyatı qurardım mı, qurmazdım mı? Onun özünü hələ bir kənara qoysaq, əgər bir qadının evində 11 dənə pişik varsa, yəqin ki, qurmazdım. Digər tərəfdən mən elə gəlir onun tənhalığının səbəbi, bəlkə pişiklər də deyilsə, onun bir qadın kimi məncə çox həddindən artıq güclü olması, bu da hərdəsi onun fəlsəfə doktoru olması ilə bağlıdır. Bilmirəm, müxtəlif versiyalar səsləndirmək olar, amma ki, mən evlənməzdim. Canti anche italiano lo so. Rana, bir mahnı da oxu onun üçün. Bu iş bitsin də burada. Al bizim qızın könlünü, qoy təyyarə uçmasın. Biz kim adamları da alsın burada? Valla sən dırdırından, sənə evlənmək lazımdır. No, lo voglio, İstəmirsiniz onu? Getsin, getsin. Yo, yo, siz qalırsınız da bizlə. Yeah. Please, stand up. No, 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 please, stand up. Biz getdik İtaliyaya. Ranlar getdi. Bax belə əziz dostlar, reklamlara ayrılaq. Dərhal sonra isə söhbətimizi davam edəcəyik. Amma bilinmir kimdən. Ay, Rüfət, nə yaxşı oldu getdi bu. Əla. Beşinci elementə Rusiya Hava Yolları şirkətinin baş sponsorluğu ilə baxırsınız. Bax belə əziz dostlar, Aeroflot-un baş sponsorluğu ilə 5-ci elementimiz davam edir. Ingrid və Rənar onları Aeroflot aparmamış, gəlin veriliş xatirində xahiş eləyək ki, geri qayıtsınlar. Eləyək? Oy, elə bir veriliş bitir. Amma gəlin eləyək. Rənar, Ingrid. Gəlin, artıq. Come on. Let's finish the program, please. Yaxşı, veriliş xətrinə, amma yalnız babu velement xətrinə. Və velementin bir qaydası var ki, mən verilişin ilk hissəsində qonağımız haqqında öz bir dəqiqəmdə onun haqqında Google-dan informasiya əldə edib danışıram. Bu dəfə biraz bayaqdan söhbət qızışıb deyə çatdırmadım, indi istəyirəm ki, borcumu yerinə yetirəyim. Ingrid Alberini Şimali İtaliyada dünyaya göz açıb 11 sentyabr 1973-cü ildə. Valideynləri onu məşhur İsveç aktrisası Ingrid Bergman'ın şərəfinə Ingrid adlandırıblar. Ingrid'in ailəsinin Modena şəhərində kinoteatr sahibi idilər. Ingrid'in uşaqlığı saysız-hesabsız filmləri izləməklə keçib və elə bu da onun öz fikrincə müğənni olmasında həll edici rol oynayıb. Uşaqlıqdan Ingrid
Aktyorluq, təsvir incisənətlə maraqlansa da, sonradan musiqinin özünün ifadə vasitəsi kimi daha güclü təsirə malik olduğunu hiss elədi. Uşaq yaşlarında İngrid artıq popülarlığa öyrəşmişdi. O, gözəl gitar ifaçısı idi və məktəbdə artıq tez-tez avtoqraf verməli olurdu. 1994-cü ildə İngrid Sanremo səsi müsabiqəsinin qalibi olur. Müğənninin unikal və təkrar olunmaz səsi ona qısa müddət ərzində popülarlığa təmin etdi. Enerjisi və kütləni idarə etmə qabiliyyəti isə mötəbər tədbirlərdə tez-tez çıxışını təmin etdi. Tez-tez Azərbaycana da gəlir, alman, ingilis və rus dillərini bilir. İtalyan və fransız. Fəlsəfə doktorudur bu aradan. Çatdın hamısını oxumağa bir dəqiqə. Məncə hə. Siz bunu hansı ölkənin Wikipediyasından götürmüsünüz? Mənim bir sualım var, daha doğrusu sual yox. İngrid, mən söylədim ki, dəfələrlə artıq Bakıda olub və mənə elə gəlir ki, yəqin ki, Azərbaycan estradasını tanıyır və belə bir mahnı var, mənə maraqlıdır, onu tanıyacaq yoxsa yox? Okey. Un momento. Did you ever heard this song? Of course. Yes, many years ago. 14 years ago. Və nə fikirləşirsiniz bax bu haqda? Bizim yeri gəlmişkən çox sevdiyimiz bir ifaçı bu mahnını oxuyub, məncə çox yaxşı da alınıb. Yo lo trovata una versione molto ironica. 14 il əvvəl ilk dəfə bu mahnını eşidəndə çox təəccübləndim, həm də sevindim. Sanki mahnı mənə bir hədiyyə kimi olundu. Hətta biz həmin mahnını Ranarla Avropa oyunlarında da oxumuşuq. Əslində həmin mahnının bir neçə versiyasını eşitmişəm. Onu da deyim ki, mahnını oxuyan müğənninizlə də görüşmüşəm. Çox gözəl insandı. Eyni zamanda həm də çox şən insandı. A una sorpresa. Ümumiyyətlə söyləyirlər ki, İtaliya musiqinin beşiyidir və az qala hər bir doğulan insan İtaliyada gözəl ifa etməyi bacarır və Belcanto məktəbi yalnız İtaliyadadır ən gözəl. Siz necə bir məktəb keçmisinizmi, necə başlamışsınız oxumağa? Mənim ixtisasım fəlsəfədir, mən konservatoriyada musiqi təhsili almamışam. Uşaqlıqda oxumağa başlayanda isə ilk dəfə kilsələrdəki xorda oxumağa başlamışam. Müğənni kimi fəaliyyətə başlayandan ta bugünə qədər mən səsimin üzərində işləyirəm. Çox maraqlıdır. Yaxşı qızlar burada ifa edirlər, biraz da, nə gözəl. Bəlkə bizə bir dərs keçsin bizə. Məncə də. Nə məliyib, bizə bir dərs keç. Give the input, please. Mümkün deyil. Sizdən müziksiz çıxmayacaq. Mənə elə gəlir ki, bizim müəllimimiz bizi bəyənmədi və hər birimizə iki yazdı. Bizdən heç vaxt müğənni çıxmayacaq. Eksperimentimiz uğursuz oldu. Biz gələcəkdə də qrup kimi fəaliyyət göstərə bilmərik. Bəlkə qonağımız solo olaraq bir şey ifa eləsin, yox? Əgər qrupumuzu bəyənmədsə. Məncə də. Ranarla duet ifa edə bilərdik. Biz yaxşı əl çala bilirik yəni. Amma bayaq da bu təklifi elədim ki, Ranar ifa eləsin. Nəsə Ranar boyun qaçırdı və ifa eləmədi. İndi bəlkə biraz üstünə gedir, nə çıxır bu məsələdən? Əslində biz düşünürük ki, bəlkə əgər bizim qrupumuzu bəyənmədinsə, bir dənə mahnı bizim üçün ifa eləyəsiz. İstəyirdi Ranarla oxusunlar, yenə söhbəti fırlatdı. Amma Kamilə istəyir ki, biz duet oxuyaq. Problem deyil, məncə, mənim gözəl səsim var. İngrid, Bakı 2015 Olimpiya oyunlarına daha sonra bir parad keçirilmişdi və həmin o böyük konsertlə siz də ifa edirdiniz. Konsertdən sonra isə siz Ranarla duet olaraq Sole Mio-nu ifa etdiniz. Onlar idi biz onu sizdən istəyək yenə də duet şəklində. I think you know the lyrics better than me. From Naples. İngrid söylüyor ki, baxmayaraq ki, mən İtalyalı müğənniyəm, sən Azərbaycanlı aparıcısan, amma sən o mahnının sözlərini məndən yaxşı bilirsən. Ona görə bu dəfə mən İngridə dəstəkçi olacam. Ona görə, let's go. Let's go, andiamo. Che bella cosa, na giornate sole, na aria serena. Dopo la tempesta, per l'aria fresca, pare già una fiesta. Che bella cosa, una giornata sole. Ma io tu sole,
Yılı bella yone. O sole mio. Stan fronta me. O sole mio. Stань fronta te, stань fronta te. Super, bravo! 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 Bunu Instagram'a koysan seni öldürürüm. Bunu hiç kes görmemeldi. Yalnız özümüz için okuduk. Yok, Efra gideceği şey şey olar. Koy ile bu dege koy. Yok, ben bu mahnını ifa etmeye narazı değildim. Sadece ben bilirim ki Ingrid bu mahnının sözlerini o kadar da yaxşı bilmir. Ona göre istemirdim böyle biraz pis vəziyyətdə kalsın. Ona görə seçimi onun ixtiyarına bıraxdım ki, istəsə oxuyaraq. Erranlar bəsdir də. Haçan rəfiqələrin gəlir verilişə, reklam arası zamanı. Götürürsən onları qollardan tutursan, keçirsən səhnə arxasına. Bilmiyorum da neden danışırsınız orada, ama məncə artıq bəsdir. Bu dəfə məncə o öz dostları ilə yeni bir etapa keçdi, artıq duet oxumağa başladı. Allah gerisindən qorusun, nətər deyirlər. You can come to Italy, really. He's ready to go to Italy. Ingrid söyləyir ki, mən İtaliyaya getməli bir adamam. Amma əslində, mən həqiqətən də İtaliyada olmuşam və belə deyim, hətta adətən bir ölkəyə gedəndə insan gedir hansısa bir şəhərə və qayıdır və mən amma İtaliyaya bir turne eləmişəm. Yəni ki, İtaliyanın 5 şəhərində olmuşam. Venetsiyada olmuşam, Milanda olmuşam, Turində olmuşam. Sonra və ondan sonra da krizis gəldi İtaliyaya. Genoya da olmuşam. Genoya da olmuşam. Yəni bir neçə şəhərlərdə olmuşam və sözün əsl mənasında həqiqətən də bu ölkənin vurğunuyam və orada yaşayan bütün insanları çox sevdim. Çox istiqanlıdırlar. Burada salamlar mı göndər hamıya? Mütləq. Çox istiqanlıdırlar və ümumiyyətlə bizlə çox oxşarlıqları var. Yəni sizin İtaliyalı insanların və Azərbaycanlıların çox oxşar bir oxşarlığı var. Bu temperamentliyimizdir. Biz hamımız belə-belə danışırıq, can qoyuruq söhbət eləyəndə, ləzzətlə danışırıq və danışdığımızdan özümüz də belə deyək ki, zövq ala bilirik. Bəs siz necə, oxşarlıq görürsünüzmü? Absolutamente, ci sono tantissime affinità ed è molto piacevole. Bəli, məncə də elədir. İtalyanlar və azərbaycanlılar öz emosiyalarını gözəl ifadə etdirlər. Düşünürəm ki, danışanda emosiyalar, əl-qol hərəkətləri, gözlərin baxışı bunlar çox vacibdir. Hisslərin, fikirlərin ifadəsində bunlar mütləqdir. Buna görə də biz, İtalyanlar Avropanın başqa ölkələrindən fərqli olaraq azərbaycanlılara daha çox bənzəyirik. Quindi ben venga questo manifestare anche a livello corporeo le emozioni. İtaliyada keçirdiyim o hissləri mənə hələ heç bir ölkə verməyib. İtalyan dilini sevirəm, İtalyalıları sevirəm. Amma mən harada getsəm, kimləri də görsəm, nə qədər bəyənsəm də, son nəticədə bir müddətdən sonra, yəni ki, bundan bezib geriyə qayıtmaq istəyirəm. Yəni ki, qan çəkir. Ümumiyyətlə, İtaliyana bağlı çox, bir neçə məqam var ki, çox sevirəm İtaliyanı. Bu, İtaliya musiqisidir, bu, İtaliya kinosudur və İtaliya mətbəxidir. Və onu da qeyd etmək istəyirəm ki, əslində, Avropada mənim iştahıma uyğun çox az yemək olur. Və mən bu yemək qıtlığını Avropada taparkən yalnız və yalnız İtaliya restoranlarına gedirəm və nə yaxşı ki, onlar var ki, mən orada acından ölmürəm. Sizin Azərbaycan mətbəxində və sevdiyiniz təamlar var mı? Ümumiyyətlə, necədir, sevirsiniz Azərbaycan yeməklərini? My favorite Italian words, pasta, pizza. Pizza, pane, trippi, pazza, pina. Pasta, pane e pizza, trippi, my diet. You know, only carbohydrati. Görürəm ki, siz İtalyan musiqisini, İtalyan filmlərini və İtalyan yeməklərini çox bəyənirsiniz. Elə isə bir təklifim var. Siz bu axşam mənim yerimə gedin İtaliyaya. Mən isə burada qalım. Let's change it. Razıyam. Mənim çamadanım həmişə hazırdır. Hər zaman. Bax, bu dəqiq uçmaq lazım olsa, mən uça bilərəm. Ingrid, sən yəqin onları nəzərdə tuturdun da. Çünki mən artıq axır gedirəm səndən İtaliyaya, deyilmi? Mən bu tərəfdəyəm, onlar da gedirəm. Alla fine andate in Italia voi due. Axırda onsuz da hamınız eyni təyyarədə bir yerdə getməli olacaqsınız. Sempre. Ah, yok, yok, yok. Va bene, va bene. Va bene, va bene. Bu, Hüsniyə filmlərdən danışdıq ki, İtalyan filmləri filan. Amma mən Ingrid haqqında müəyyən məlumatları oxuyanda mənə hədsiz dərəcədə qübdə etdim hətta sizin uşaqlığınıza. Yəni, romantik bir ölkə, romantik yəqin ki, bir şəhər və eyni zamanda atanızın kinoteatrı vardı. Necə gözəl uşaqlığınız olub? Bütün uşaqlığınızı havai kinolara baxmışsınız, dondurma yeyə. Necə gözəl uşaqlığıdır? Mən də ondan istəyirdim. Necə xatırlayırsınız uşaqlığınızı? Məndə olan təəssürat bu qədərdir. Bəs siz nə danışardınız?
Assolutamente sì, è stata io nella mia vita non c'è quasi niente di normale. Io ho passato Atamın kino teatr olmazdan əvvəl də maraqlı bir həyat tərzi var idi. Belə ki, atam məsləhətçi işləyirdi. Anam isə bir uşaq bağçasında müdir idi. Ona görə də mən əvvəlcə bax həmin o dövrlərdən, daha sonra isə atamın kino teatr olan dövrdən söz açmaq istədim. Quando ero piccola hanno deciso di cambiare vita, di tentare. Anam bir gün mənə bildirdi ki, biz bir kino teatr götürmək istəyirik və sən bütün bazar günlərini, bütün yeni il və digər bayram günlərini burada keçirə biləcəksən. Bundan başqa hətta ev tapşırıqlarını da burada edə biləcəksən. Mən razılaşdım. Beləcə ömrümün düz 25 ilini mən kinoteatrda keçirdim. L'anno ultimo dell'anno al cinema e farai coi compiti, homework in questo cinema. E io ho detto sì, mi piace, vedrò tantissimi film e così è stato per 25 anni. Wow, necə gözəl uşaqlıqdı. Yox uşaqlar, mən bunun arzusunda olardım. Dərsləri də orada keçirsən, yeməyi də orada yeyirsən, filmlərə də baxırsan. Yaxşı, bəs bu kinoteatr, film falan, bəs necə oldu? İstəyiniz olmadı mı bir film qəhrəmanı olasınız? Filmdə bir böyük bir baş rol alasınız, filmdə çəkiləsiniz? No, yo no, preferisco fare meno cose ma fatte bene. Sono molto staccanovista, molto perfezionista, sono della vergine. Mən qız bürcündənəm və bütün işlərdən yapışıb onları yarım-yarımçıq, az-az görməyi sevmirəm. İstəyirəm ki, bir işi görüm, amma təmiz və mükəmməl görüm. Ona görə də mən ancaq mahnı oxuyuram və filmlərin mahnısına yardımcı oluram. Universitetdə bəzi işlərim olur. Bax, buna görə də mənim filmlərdə çəkilməyə əlavə vaxtım olmur. Fikirləşirəm ki, elə indiki məşğuliyyətim də yaxşıdır. Darıxdırıcı deyil. Una vita piena perlomeno, non noiosa. Amelie mənim indiki həyatım da sanki hardasa Amelie filmindəki musiqilər və Tantunonun Yeni Cənnət kinoteatr filmindəki həmin o şən musiqilərə bənzəyir. Bir uyğunluq var. Həm yumor var, həm kədərli notlar, həm də romantika var. Di Tornatore, premio Oscar con la musica di Ennio Morricone. È un po' un mix tra romanticismo e ironia la mia vita. Bəs yaxşı, kinonun qoyaq bir qırağı. Siz bilirsiniz, Avropanın ən məşhur yarışmalarından biri var, Eurovision yarışması. Heç onu izləmişsiniz və nəyə görə İtaliya orada artıq neçə ildir ki çox gözəl çıxış edir. Misal üçün elə keçən il Il Volo qrupu. Amma sonda birinci yeri onlara vermirlər. Və istəyərdiniz mi İtaliyanı orada təmsil edəsiniz? Non lo so, perché credo che gli italiani siano un po' sfigati. Düşünürəm ki, orada qalib gəlməyə İtaliyanın sadəcə bəxti gətirmir. Amma bundan İtaliyada Avroviziya mahnı müsabiqəsi o qədər də məşhur və sevilən deyil. İtaliyada bu yarışmaya çox nadir adamlar baxır, çox az adam izləyir. İtaliyada daha çox Sanremo məşhurdur. Hamı onu izləyir və səbirsizliklə gözləyir. Collata tutta l'Italia attaccata al televisore così per guardare Sanremo. Quindi tutte le altre cose sono come cloni malfatti per gli italiani. Questo è un po' quello che pensiamo in Italia. Niente, via. Sovietler döneminde çok sevirdik, bakırdık, izleyirdik ve oradan çok sevdiğimiz ifaçılar, musikçiler, bestekarlar da var ki bütün Sovet döneminin mən lap o dövrdən belə xatirələrdən gəldim sizə. Sevimimizdir. Yeri gələndə elə bizdə bir vaxtlar vardı. 90-cı illər, hətta ondan da əvvəlki dönəmlərdə mən anamın xatirələrindən yadımdadır. Elə bilərsiniz gözümün yadımdadır. Yox, yalan deyərəm. Amma o xatirələrdən yaxşı yadımdadır ki, o dövrlərdə Sanremo yarışması elə post-sovet dövlətlərində çox məşhur idi. Elə oradan tanıdıq. Toto Coutinho-nu, Celentano-nu, Ricky Poverini və s. və ilə axırını. Elə Sanremo-da olmağı gözəl bir haldır. Olsun. Musiqidən danışmışkən, düzdür, bayaq musiqi ifa etdiniz Ranarla birlikdə, amma Ranar həmin ifanı körladığına görə istəyərdi ki, siz solo bizim üçün bir parça ifa eləyəsiniz. Let's try. Okay. Saçın ucun hərməslər gülü sulun dərməslər sar gəlin. Saçın ucun hərməslər gülü sulun dərməslər sar gəlin. Əcnəbi bir ifaçının sarı gəlinə müraciət etməsi və bu mahnını eyni ağrı, eyni acı, eyni hisslər, emosiyalarla oxuması məni valeh etdi. Təşəkkür edirəm ona. Beşinci elementə Rusiya Hava Yolları şirkətinin baş sponsorluğu ilə baxırsınız.
Aeroflot'un baş sponsorluğuyla 5. element F1'dədir. Bugünkü bizim qonağımız İngriddir və İngrid çox gözəl sarıgərliyi ifa etdi. Yeri gəlmişkən demək istəyirəm ki, biz bayaqdan qulaq asırıq və italyanca o qədər gözəl dildir ki, siz danışırsınız, feyziyab oluruq. Bəs Azərbaycan dili sizə kənardan necə gəlir və sarıgərlini öyrənmək üçün sizə nə qədər vaxt lazım oldu və çoxmu çətin oldu? Ma diciamo che io sono qui da un po' di mesi sto viaggiando in Azerbaijan. Mən bir neçə ay Azərbaycanda qaldım və o vaxt təkcə sarı gəlini yox, bir neçə Azərbaycan mahnısını bir albomda ifa etdim. Və bu işdə mənə ən çox Gövhər xanım Həsənzadə kömək etmişdi. Hətta o mənimlə səs yazma studiyasına gedirdi. Orada deməyə çətinlik çəkdiyim bütün Azəri sözlərini bir-bir mənə öyrədirdi. Çox çətinlik çəkdiyim isə gülü surlu dərməzlər sözləri idi ki, Bizim L hərfi ilə sizin L hərfi arasında çox fərq var. Bax, elə buna görə də əvvəl mən çox çətinlik çəkirdim. Ona görə də mən Gövhər Həsənzadəyə təşəkkürümü bildirirəm ki, çətinliklə də olsa mən həmin mahnıları Azərbaycan dilində oxuyaraq bu layihəni gerçəkləşdirə bildim. Mənim bu layihədə iştirak etməyimin əsas səbəblərindən biri isə mahnının musiqisi oldu. Ona görə də mən musiqi və melodiyalara görə bəstəkar Alxanlıya təşəkkür etmək istəyirəm. Bu melodiyalarda İtaliyanın Sanremo festivalında qalib gəlmək potensialı olan ən gözəl melodiyaları ilə çox uyğunluq tapdım. Dediniz ki, məşq eləyirdiniz o gülü, sülü onları. Məncə gülü, sülünü yaxşı həll elədiniz, amma haradasa eşitmişdim, oxumuşdunuz ki, saçın ucu, saçın ucu. Saçın ucu, ucun. Saçın ucun. Saçın ucu. Gagaş, gagaş. Siz də çi ilə danışırsınız. Yatın. Sonra ona country girl. Mən kəndli qızam. Ya, Derevyanska, ya. Come si dice? We are all country girls. All? No, in, allora in italiano, in Italian is sono una ragazza contadina. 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 No, only because I live in a little town. In our language, kentçi qız. Kentçi. Kentçi qız. Kentçi qız. Ben kentçi qızam. Me neither. I'm living in Masazır. Xeyra, mən də kəndçi qızam. Mən də Bilgiyədə yaşayıram. Elə sən də balıqanlı balıqçısan. Mən də səsini çıxardıram ki, mən qaraç qoyam. Yığışı döyərsiniz, hə mənə? Qalar forslanma, sən də bir kənddənsən. Mən bilirəm bu məsələləri. Şəhərin düz mərkəzində yaşayıram. Yaxşı, mən də kətçəm. Yığışıb sonra deyib zad eləyərsiniz İngriddən bir yerdə mənim. Mənim bir siz necə sualım var. İngrid, bütün Azərbaycanların çox sevdiyi İtalyan ifaçılar var, müğənniləri var. Bunların bir çox əlbəttə ki, Sanremo festivalındandır. Ricky Poveri, Albano, Toto Cutugno, Celentano, Eros Ramazzotti. Bunlar doğrudan da mı İtalyada da bu qədər məşhurdular? Və yoxsa sadəcə onlar bizə o zamanlardan gəliblər? Deyənə, indi başqa heç kəsi tanımırıq deyənə onlar populyardır. Və hal-hazırda İtaliyada nömrə bir partladan müğənni kimdir? Allora, Sanremo è la tradizione musicale. Hal-hazırda da şoulardan yeni müğənnilər ortaya çıxır. Lakin bu müğənnilər Sanremo'dan çıxan müğənnilər kimi çox uğur qazanıb irəli gedə bilmirlər. Onların məşhurluğu çox davam etmir. Belə müğənnilər daha tez sönürlər. Amma əvvəlki müğənnilər isə çox tanınıb və inkişaf edib populyar oldular. Bugün də gənclər arasında Lauro Pausini, Giorgio, Vasco de Rossi, Gigian Ferro da məşhurdur. Cantano dal vivo e non sono VIP e questo piace dappertutto. Əgər mənə desələr ki, Eurovision döyər ya Sanremo, əlbəttə ki, Sanremo döyər İtaliyada. İsveçdə də baxmayaraq ki, dəfələr Eurovision-ın udurlar, qalib gəlir və onu keçirirlər. Orada ən sevimli və Eurovision qat-qat məşhur olan Melodi Festivalin var. Onların milli, belə deyək, festivalıdır. İtaliyada da Sanremo-dur. Və necə ki, bizdə valideynlərimiz və hər kəs Sanremo mahnı, Sanremo-dan çıxan o ifaçılar qulasılar, hələ də o köhnə mahnıları qulasılar, İtaliyada da elə elədi, inanın mənə. Amma bu məqamda bir söz demək istəyirəm. Yəni, mən İtaliyada olanda yadımdadır ki, getdim disk mağazasına, CD disk mağazasına və istəyirdim oradan orijinal albomları gətirim və gəldim bir siyahı ilə, çünki həm tapşırıqlar vardı, həm özüm istədiyim var idi. Orada dedim ki, mənə Albano Paolo'nun, nə bilim, Ricky Poveri'nin, sonra Luciano Pavarotti'nin orijinal disklarını ver. Satıcı mənə belə baxdı,
Onun yani göz ifadəsində o abala sən hardan gəlmisən? Yəni mənə deyir ki, bu albomları sənin yəni mən də cırıq cinsdə gəlmişəm belə. Gənc, nə bilim, neçə yaşım var idi. Güya stilini. O da baxır mənə deyir ki, sən hardan gəlmisən? Sən bu sənin yaşında bu musiqiləri ümumiyyətlə bizdən istəyən yoxdur, heç maraqlanan yoxdur və ümumiyyətlə bu bizim keçmişimizdir. Gəl mən sənə yeni müğənnilərlə tanış eləyim, onların yeni albomlarını satım, sən onları al, apar, öz ölkəndə tanıt. Sən hələ ona O Sole Mio-nu oxuyardın, amma havayı verərdin. O vaxtı mən hələ o mahnını bilmirdim sözlərini, sonra öyrəndim. Çünki mən bir müddət öncə bir neçə dilləri mükəmməl biləndən sonra İtalyan dilini öyrənməyə çalışdım. Hətta mənim evdə kitablarım var, kitablardan birində yadınızdadırsa bizim qonağımız olan Nadejda İsmailovaya da bağışlamışdım lüğətlərdən. Çoxdur kitablarım, yəni ki, belə kitab oxumaqdan... Belə fikir formalaşdırırlar, görürsünüz də, necə gözəl. Hə, var, mənim dəftərim var, yəni harada ki, mən bütün İtalyan sözlərinin tərcümələrini yavaş-yavaş mən öyrənməyə çalışıram bu dili. Yəni ki, tək təəssürat yaratmaq. Port Bakun jurnalını oxuya-oxuya xarici dil Ranar, bu nədir? Mən sizi hər yerdə görürəm. Jurnalın üz qabığında, tədbirlərdə, toylarda. Burada bir dəfə olmuşu da, var, biz həmin toyda görüşmüşük, onu da mənə toyxan şək elədi. Toyda başqalarını görərsiniz. Ranar, sən o toylar kralı olub getdin ha. Söhbəti gedən toy sırf böyük bir layihə idi, çox yüksək səviyyədə bir layihə idi və mən həmin layihənin quruluşçu rejissoru idim və İngrid də həmin bu toyda, həmin bu layihədə çıxış eləyirdi və sadəcə tərcüməçi düzgün tərcümə eləmədi. Toylar yox, cəmi bir toyda rastlaşmışıq. Soruşduz ki, bu jurnal nədir? Yeri gəlmişkən, bugün ilk dəfədir bu jurnal bizim çox gözəl bir Port Baku Mall Ticarət Mərkəzində, yəni ki, ışıq üzü gördü. Çox gözəl. Və bu jurnalda, yəni ki, hər kəs tamaşaçılara da deyə bilsinlər, bu jurnalı hədiyə olaraq Port Baku Mall-dan əldə edə bilərlər. Və burada 16 səhifə məhz 5-ci element verişinə həsr olunub. Wow. Burada bizim intervyumuz var. Wow. Çox, çox əla. Bizim verilişin pərəstişkarları gedib bu jurnalı pulsuz hədiyə olaraq həm bizim, həm Port Bakunun adından ala bilərlər. Bunu da sizə hədiyə edirik. Bellissima. I'm happy. Və İngridə belə bir sualım var. Adətən bizdə belə də müğənnilər olsun, aparıcılar olsun, efirdə olan insanlar sosial şəbəkələrdə aktuallıqlarını saxlamağa çalışırlar. Çoxlu followerlər özlərinə yığırlar, şəkillər paylaşırlar. Bəs sizin sosial şəbəkələrlə aranız necədir? İngrid bu suala cavab verməmiş, onu söyləyim ki, onun bir prodüseri var, hamı onu Anna Raymond kimi tanıyır. O həmişə söylüyor ki, yenə oturub İngrid deyir Facebookda, deyir orada oturur. Yeri gəlmişkən mən buradan Anara salam göndərmək istəyirəm, o mənim dostumdur. Anar! Salam dedi. Güya ki, sən burada yoxsa. Əslində, düşünürəm ki, real həyat yaşamaq, virtual həyat yaşamaqdan daha yaxşıdır. Amma pərəstişkar toplamaq üçün bu səhifələr də vacibdir və lazımlıdır. Credo che al giorno d'oggi bisogna si debba veramente adattarsi. Öz Facebook səhifəmi bir neçə ildir ki, özüm işlədirəm və bütün pərəstişkarlarımın suallarına çalışıram ki, vaxt tapan kimi cavab verim. Bir neçə gün əvvəl isə məhz Bakıda özümə Instagram səhifəsi də açdım. Ona görə də hal-hazırda Instagramdan istifadə qaydalarını öyrənirəm. E cerco di rispondere a tutti i fan ogni giorno personalmente senza delegare questi miei social network ad altre persone. Ona görə Instagramda onun izləyicilərinin sayı azdır. Yəqin elə səbəbi də budur ki, bir-iki həftədə işləyəm. Məncə səbəbi bilirsən nədir? Ora like edəndə Kamilənin məsələsi var idi. Like-lar gəlirdi, amma onları götürüb hamısını pozurdu səhifəni. Yəni Kamil məsələdir yəqin. Ola bilər, hələ bilmədən idi. Düşünürəm ki, bugün müasir həyatımızda sosial şəbəkəsiz yaşamaq mümkün deyil, amma real həyatda yaşamaq vaxt tapıb dəniz kənarında gəzmək də lazımdır. O hələ onun yollarını tapmayıb da, bizim ifaçılar kimi, bizim show business nümayəndələri kimi xüsusi proqramlar var, haradan ki, çoxlu sayda istifadəçi alırsan, 100 min birdən, 200 min birdən. O Bakıya gələn səfər gələndə gərək ona şeydir, tanış edək o adamlarla, bir ayıbdır, o boşda xalq artistidir, Instagramda 800 nəfər adam var. Gəzməkdən söz düşdüsə, siz artıq bir neçə dəfədir ki, Bakıda olmuşsunuz. Bakıdan nə söyləyə bilərsiniz? İlk dəfə bura gələndə yadımda deyil neçənci il idi. Məncə o vaxtı sizin 10-33 klubunda bir konsertiniz var idi. Həmin konsertdə mən də iştirak eləmişdim, amma bir müxbir kimi reportaj hazırlayırdım.
O vaxtdan bu vaxta qədər siz bir neçə dəfə Bakıda olmuşsunuz. Bu təxmini bir 15 il ərzində yəqin olan bir müddətdir. Bəlkə də 10 il səhv eləyirəm. Necə xatırlayırsınız əvvəlki Bakını indiki? Nələr dəyişdi və burada sizin ən sevimli yerləriniz haradır? Haralarda olmuşsunuz və haraları tanıyırsınız? Ho trovato tantissime differenze perché allora l'Azerbaijan è stato uno dei primi paesi che ho visitato. Mən Avropadan Rusiyaya, daha sonra isə ilk dəfə Azərbaycana gəldim və əslində düşünürdüm ki, Azərbaycan çox uzaqda yerləşir. Ora səyahət etmək çox çətin olacaq və hətta Xəzər dənizi şəhərdən çox uzaqda olacaq. Amma gerçək bambaşqa oldu. Ən əsası burada şəhər dənizə çox yaxın idi. Buna görə də sevindim. Küçələrdə isə çoxlu pişiklər gördüm. Əslində küçə pişikləri arıq, zəif və kədərli olurlar. Bakının küçə pişikləri isə fərqlidir. Küçə pişikləri olmasına baxmayaraq onlar topuş idilər və bığaltı gülümsüyürdülər. Onlar burada xoşbəxtdilər, bu isə çox xoşuma gəlirdi. Mən sizin içəri şəhəri çox sevdim. Oranın qala divarları möhtəşəmdir. Hər dəfə orada olan kimi çoxlu şəkillər çəkdirirəm. Bir şey isə heç vaxt dəyişmir, bu da valideynlər ərin öz uşağına olan sevgisi və qayğısıdır. Burada valideyn övladından elə bərk-bərk tutur ki, bu bağlılıq mənə sözün əsl mənasında həz verir. Çox xoş gəlir. Marito e moglie che si tengono per mano, ma così, così, così stretti, stretti mentre camminano, per me è una meraviglia. È una meraviglia, per me vuol dire emozione, anima, cuore, realtà. Dünən restorandan çıxanda mən ofisiantdan xahiş etdim ki, artıq qalan yeməklərdən biraz qaba töküb versin ki, aparım küçə pişiklərini yedirdim. Mən həmin yeməkləri küçədəki pişiklərə verəndə pişiklər mənə elə qəribə baxırdılar ki, sanki deyirdilər ki, sən bunu mənə niyə verirsən, mənim vəziyyətim lap əladır və bu yeməyə ehtiyacım yoxdur. Randaci e l'ho dato a un gatto che mi ha guardato come per dire: "Ma cosa vuoi tu? Io sto benissimo." Heç ehtiyac yox. Mənim bir şey yadıma düşdü. Bilmem, deyəsən sizə danışmışdım bir dəfə bunu, İngilizə danışım. Bir dəfə uşaqlıqda mənə maraqlı idi ki, pişikləri hər dəfə nəsə belə ət atırlar, sümük atırlar, nəsə belə, öyle o vaxtı belə 90-cı illərin əvvəllərindən söhbət gedir. Bir dəfə fikirləşdim ki, görəsən, bir şeyə qara ikra versən, yəqin ki, indiyənə qədər ona qara ikra verən olmayıb. Yəni ki, sən çox yaxşı yaşamısan, anar. Deyirəm ki, bir dəfə gəlin, tüməri götürəm bir qaşıq qara ikra, pəncərənin vaxtı birinci mərtəbədə yaşayırdıq, bir qaşıq qara ikranı atdım pişiyə. Pişik gəldi, belə ikradan yedi, birdən belə pəncərəyə baxdı, gözləri qəbərdi. Ondan sonra bir ay o pişik durmuşdu pəncərəmin qabağında və o qara ikramın davamını gözləyirdi. Sən o ikranın hamısını verdin pişiyə, yoxsa bir qaşıqdan kifayətləndi? Bir qaşıq. İnanmıram, səndə ki, o xasiyyət var, dibinə çıxmasan əl çəkməzsən. Anam eşidir. Artıq orada yaşamıram, artıq qara ikra yoxdur. Ah, ok. Pensavo la finestra, non c'è più, no? La capilla del cucu. Bunker. Bunker. Mənim pişiklərə məhəbbətim həddindən çoxdur. Mahnılarda da hiss edirəm. Məsələn, xoş gəldin sözünü oxuyanda beynimdən koşka sözü də keçir. Koşka, tararam, tarararana. Yo vedo gatti da koşka. Koş geldin, koş geldin. Koş geldin, diyorum koşka. È un'ossessione. Please, translate, please. I understand you. Okay. Tuza, koş geldin, gülüm, look like koşka. Koşka, no koşka. Ah, non è koşka. No, no, no. Sono io che sono. Bonvenuta in italiano. Bonvenuto. Hoş geldin, bonvenuto. Sen biraz onu izah elə də, o hoş geldin sözünü əzbərləsin. Yoxsa alınmaz indi bizdə? Yox, yox. Hoş geldin, gülüm, bəlkə onu oxutdura. Per favore, me lo repito. Me lo repito. Hoş geldin, gülü. Hoş geldin. Hoş geldin. Hoş geldin. Yeah. Hoş geldin. Benvenuto, welcome. Gülüm. Perfecto. Hoş geldin, gülüm. Oh, bravo. Ok, allora. No, per ritornare al discorso di prima. Un'altra cosa che ho visto migliorata moltissimo. Mən bayaq verdiyiniz suala bir də qayıtmaq istəyirəm. Bugün Bakıda sürətli işlər gedirdi. Ona görə də mən bir italyan kimi sizin ölkə prezidentinizə təşəkkür edirəm. Bir memarlıq vurğunu kimi bu inkişafa görə prezidentinizə minnətdaram. Devo ringraziarlo anch'io come italiana perché sono amante del buon gusto architettonico.
Bu təşəkkürü mən bir əcnəbi kimi bildirirəm. Bakıda və Gəncədə oldum. Hər iki şəhərdəki tarixi memarlıq abidələri çox gözəldir. Bu çox nadir rast gəlinən bir cəhətdir ki, sizdə ənənə ilə müasirlik birlikdədir, vəhdət halındadır. Sanki müasir memarlıqla qədim memarlıq bir-birinin yanında addımlayır. Bu çox gözəl görünür. Grazie anche per questo perché avete siete riusciti a mixare bene la tradizione e la modernità, quindi il comfort e anche l'artigianato ed è una cosa molto difficile da fare, da sviluppare. Mənim belə bir sualım var. Siz mahnını fransızca oxumuşdunuz. Tout ma promis. Neyə görə fransızca oxumuşsunuz onu? Sì, me l'hanno chiesto tante volte. E quindi chiede anche lei. Bu sual yəqin Ingrid üçün odur ki, siz sənətli gəlsəz bir daha qayda. Onun kimi bir şey sual oldu deyəsən. Əslində başqa sualım var idi, yadımdan çıxdı. Yaxşı, cavab verməyin. Amma başqa bir şey maraqlıdır. Müsahibələrinizin birində söyləmişsiniz ki, həyatda darıxdırıcı bir insansınız. Yəni, səhnədə şov yaradan, hamını əyləndirən, hamını rəqsə cəlb edən, hamıya yüksək pozitiv enerjini ötürməyə bacaran bir ifaçı, bir pop ifaçı həyatda necə darıxdırıcı ola bilər? Amma məncə, bugün Ingrid göstərdi ki, heç də darıxdırıcı deyil. Bu həyatda ilk səhnədə də hələ də. Hələ də, bravo. Yox, yəni ki, səhnə arxası gördün axı Ingrid'i, yəni ki, ən azından qrim otağına daxil olanda, ünsiyyət quranda, yəni ki, bütün bunlardan... Yəni, bəlkə o da hələ bir səhnənin hissəsidir, ola bilər, yəni biz də evdən çıxdıq. Sən də bu dostlarının tərəfini saxlamaq. Onu görək özü nədir? Gəlin özü nədir? Bəli. Non lo so, nel lavoro sono molto... Mən şəxsi həyatı həssas, hisslərlə dolu biriyəm. İnsanlar isə yanlarında ağlayan, sızıldayan adam görməyi sevmirlər. Ona görə də düşünürəm ki, mən güclü olmalıyam. Più catastrofica la situazione. Məsələn, hansı problemlərdən danışırdınız? Hansı? Why you call problem? No, non sono problemi. Əslində bu adrenalinlə bağlı olan bir şeydir. Mən həftələrlə səfərlərdə, turlarda, uçuşlarda oluram. Evə gələndə isə orada hərəkətlilik, şən, abu hava, coşku evdə olmur. Ona görə də evdə özümü tamamlanmamış kimi və daha solğun hiss edirəm. Tanto uno si sente anche un po' solo quando sei abituato a viaggiare, a prendere 10 aerei a settimana. Torni a casa e ti manca quel tipo di emozione che provi in tournée. Amma narahat olmayın Ingrid, Azərbaycan sizi darıxmağa imkan verməyəcək. Biz hər həftə, hər ay sizi çağıracağıq bura, dəvət edəcəyik. Çoxlu yaxşı tədbirlər olsun. Həyatda mən xarakterdə emosional biriyəm. Bu isə hamının xoşuna gəlməyə bilir. Hər zaman anamın qayğısına ehtiyac duyuram. Pişiklərimə qulluq edirəm. İşimdə isə daha güclü bir insanım və sənətimə daha ciddi yanaşıram. Biz də ki, siz özünüz olduğunuz kimisiniz və çok gözəlsiniz. Mən isə siz elevation sözündən artıq filosof kimi danışmağa başladınız və verişimizin əvvəlində də deyilmişdi ki, siz elə fəlsəfə fakültəsini bitirmişsiniz və siz ixtisasçı filosofsuz. Və bizim ənənəvi belə bir sual var. Mənə elə gəlir ki, siz onda bu sualı elə fəlsəfi bir cavab da verə bilərsiniz. Sizin uğur sirriniz və sizin 5-ci elementiniz nədir? Nə olmasaydı, siz olmazdınız. In italiano viene molto bene, una parola che un po' Uğur sirrim, emosiyalarım, hisslərimdir. Hisslərin yaxşı və ya pis olması fərq etməz. Emosiyalara qapılmaq əla bir şeydir. Onları hiss etmək çox vacibdir. Məncə emosiyasız heç nə mümkün deyil. Diverse sfumature, diverse nüanse. Çox gözəl. Mən də razıyam, tamamilə razıyam və emozione in italiano. Perfetto. Vedi che bizim hamımızı birləşdirin. Hamımızın dilində eyni səslənən emosiya sözüdür. Una parola è il quinto elemento e la parola che ci accomuna tutti. E non può esserci un finale migliore. Questo è un grande finale per la trasmissione, no? Həm o emosiya sözü, həm də ki, həm italyanların, həm də azərbaycanlıların ortaq emosiyası. Wow! Əməli bu şən bir əhvalda bitirmək üzrə proqramımızı. Verilişin sonunda mən artıq italyan dilini başa düşməyə başladım. Mən müəyyən şeylərə başa düşürdüm. Beləliklə, 5-ci elementimiz yavaş-yavaş sona çatdır və bizim bugün çox maraqlı qonağımız var. Elə çox çalışdıq ki, Gülçiçəklə sağollaşaq. Odur ki, Ürfət güməylə ağırdı. Necə gözəl güllərdi. Təşəkkür edirik. Bu sizin üçün belə Azəri italyan sayağı güllər. Bellissimo. Bunu özünüzlə mütləq apararsınız evə. Evə aparar. Evə, evə. Yaxşı. Lui me li porta a casa questi. O zaman aparmağa sən kömək edəcəksən. Bu sənin axşamki işin olacaq. Perfume.
Süper. Çok güzel. Çok sağ olun ki geldiniz. Çok sağ olun. Teşekkür ederim. Biz teşekkür ederiz. Çok sağ olun. Hemşe gelin. Hemşe böyle güleriz, mehriban, pozitif ve bu kadar derin mənalı baxışlarınızı bizden esirgemeyin. Sevdim gözlerinizi. Grazie. Ama grazie. Bizim başka bir graziamız var. Bizim verişimizde bize destek olan insanlara ve şirketlere teşekkürümüzü bildirmeli. Elə bu məqamda gəlin bir daha Port Baku Mall Ticaret Mərkəzinə bu güzel jurnallara göre bizi bu jurnalın üz qabığında gördüklerine göre teşekkürümüzü bildirək. Yani yana özümü tapım. Veriş zamanı bizden bezmeyip əksinə doymursunuzsa, onda verişdən sonra gedib bu jurnallarda. Şimdi geçen şekiller. Bak burada da bir geçen şekil var. Sonra 4 nöfərində var diyen. Eləcə də Pitchline reklam agentliyinə təşəkkürümüzü bildiririk ki, bu çəkilişlərdə bizim nazımızla oynadılar, bizi photoshopladılar, kutu qırışlarımızı yığışdırdılar. Yəni, o hamısı yalan çəkilərdir. Amma mən bir şeyə qeyd eləmək istəyirəm. Çünki əslində bunu dostlarımızdan hər biri, yəni hər dördümüzdən biri Instagram səhifəsində qeyd edib. Amma düşünürəm ki, hər birimizin ürəyindən gələn səsdir ki, o Pitchline-dan keçirdiyimiz bir gün yadda qalan gözəl və nağıllardakı kimi oldu. Heç o günün bitməyini istəmir. İndi bilmirəm, Pitchline da elə təəssüratlarla bizdən ayrılır. Bizdə bir nəfər var idi ki, imkan vermirdi biz orada belə relax edək. Vədim, bu sihir olaraq qalsın. Bax belə, birazdan yenə də qayıdırıq bizim qonağımız haqqında rezümemiz. Elə onun da bizim haqqında sözləri olacaq. Ona görə təşəkkür namələrə baxın və sonra qayıdın. Namələr, evet. Foto çəkilişlərimizi həyata keçirən profesional fotoğraf Asif Əliyeva. Həmişəki kimi aparıcılarımızın və İngrid'in gözəlliyinə gözəllik qatan OK Studiyanın stilisti İkram Əliyevə və onun assistenti Vüsal İbrahimova studiyada aparıcılarımıza və qonaqlarımıza yaradılan ekstra komforta görə The Home mağazalar şəbəkəsinə verilişimizi güllərlə təmin etdiklərinə görə Floreal güllər və hədiyələr mağazasına. Eləcə də İngrid üçün bütün qrim otağımızı bəzəyən, hazırlayan S Design şirkətinə. Səhnə arxası video çəkilişlərinə görə isə Orxan Habibullayeva. Bütün bu mətnləri oxuduğuma görə şəxsən özüm, yəni Şəhriyar Əbilova, təşəkkürümü bildirirəm. Eləcə də informasiya dəstəyimiz atv.az, d.az, milli.az, trend.az internet portallarına təşəkkürümüzü bildiririk. Verişimiz bitdi. Bax beləcə, super pozitiv əhval ruhiyyədə biz isə davam edirik baş sponsorumuz Aeroflot haqqında sizə məlumat verməklə. Beləliklə, Skytrax versiyası üzrə Şərqi Avropanın ən yaxşı aviya şirkəti olan Aeroflot sizi komfortlu A320 avialaynerlərində uçuşlara dəvət edir. Aeroflot Bakıdan Moskva vasitəsilə Kişinyov, Praga, Tallinn, Budapeşt, Berlin, Riga, Varşava, Vilnius, Minsk, Barcelona da daxil olmaqla dünyanın 60-dan çox ölkəsinə 300-dən çox istiqamət üzrə öz reisləri, törəmə aviya şirkətlər və kod-sharing üzrə tərəfdaş aviya şirkətlər vasitəsilə uçuşlar həyata keçirir. Ətraflı məlumat aeroflot.ru saytında və agentlərdə. Göyərtəyə xoş gəlmisiniz. Və o ki, qaldı bizim bugünkü qonağımıza, uzaqlardan gəlib çıxan qonağımız bizdə nə təəssüratlar oyatdı, bu haqda gəlin biraz danışaq. Ən belə xoşhal olan deyəsən Rənar idi, yenə də öz dostu İlhan Bayan əyləşmişdi. Mən də xoşhal oldum, deyə bilmərəm ki, xoşhal deyildim. Ən başlıcası, mən onu ifaçı kimi həmişə səhnədə görmüşdüm. Bizim masamızın ətrafında idi, bizlə bir yerdə dəhşət, mərhəmətli və dərin baxışları vardı. Ümumiyyətlə, heyvanları sevən insanlar pis ola bilməzdir. Mənim də gözlərimdə həmin o mərhəmətli və dərin baxış var. Üstəyə necəsən? Ay, hə, mən sevdim İngrid'i. Əslində, İngrid çox belə, necə deyim, ola bilsin... Yəni, onu o qədər də yaxşı tanımayan insanlar ola bilər, yəni tamaşaçılar arasında. Amma məncə İngrid'i dinləyib, onunla ünsiyyətə girib, məsəl üçün, onun sən demişkən gözlərinə baxıb, onunla hansısa bir söz mübadiləsi olandan sonra, hansısa bir danışığı, söhbəti olandan sonra onu sevməmək mümkün deyil. Məncə də. O həmin elə bir insandır ki, bəlkə ilk baxışdan yox, necə deyim, ilk qulaqdan mı? Yəni, eşidib, duyub, hiss edəndən sonra, yəni ki, onu o qədər insan sevə bilər ki, yəni mən özümdən bilirəm, mən onunla tanış olan gündən, yəni ki, o insan mənim qəlbimdə öz yerini aldı. Ona görə yox ki, o mənim sevimli müxənnim olub. Xeyr, sadəcə bu insanın bir insanlığına vurulmuşam.
onun düşüncəsinə, danışıq tərzinə, onun çox şirin və tatlı insan olduğuna. Mənə elə gəlir ki, bu sevginin davamlılığı onun uzaqda olması ilə bağlıdır. Çünki yaxında olanda sən sanki bu sevgini biraz azaldırsan insanlara qarşı. O da heyvanlar sevir, kamil heyvanlar sevir. O da yaxşı insandır, kamil heyvanlar. O qədrini bilirsən, bu qədrini bilmirsən. Heç mənə təriflənmirsən heç vaxt. Amma görsən, mənim qulağım heç də eşitmədi, sən davam elə. Yox, Ingrid'in yaxşı insan olduğunu... Sağ ol, qədəş! Yaxşı insan olduğunu bildik, gördük. Amma mənim sənə təklifim var, Ranar. Yeni sezonda veriliş açarsan, adını da qoyarsan, Ranar və onun dostları. Ürəyin istədiyin qədər də tərifləyərsən, danışarsan. Yəni ki, yenə bu mövzuya qayıdırıq, sonra bir daha deyə bilərəm ki, mən neyiniyim ki, mənim bu qədər dostlarım var? Mən neyiniyim ki, hara mən gedirəm, orada dost apıram? Sən 3 gün tanıyırsan, sonra gəlsin bura. Şallah, gəlin belə eləyək. Bundan sonra mən çəkinim qırağa. Çağırın öz dostlarınızı. Çağırmışsın da beni. Bizə bir dərə qonaq çağırdım. Ama çağırmışdı. Nəsə, sağlaşırıq. Məncə də, məncə də. Tüm davadalarcılarımızı görməsəz yaxşı dəyiz. Gəlin həftə bizi yenidə gəlin. Həli.